Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən Bakı şəhəri, Yasamal rayonu, Alatova 2 ünvanında yerləşən, avtomobil təmiri, texniki qulluğu və eyni zamanda mebel istehsalı fəaliyyəti ilə məşğul olan müəssisədə plandan kənar yoxlama zamanı yanğın təhlükəsizliyi sahəsində çoxsaylı nöqsanların mövcud olduğu, aşkar edilmiş nöqsanların insan həyatı və ya sağlamlığına, ətraf mühitə və dövlətin əmlak maraqlarına birbaşa təhlükə yaratdığı müəyyən edilib. Belə ki, müəssisənin ərazisi Binavə tikililərin yanğına qarşı ara məsafələri yanar tullantılarından təmizlənməyib, tələb olunan sahələrdə avtomatik yanğın xəbər verici siqnalizasiya və yağış söndürmə qurğuları quraşdırılmayıb, elektrik təsərrüfatı elektrik qurğularının quraşdırılması qaydalarının tələblərinə uyğun quraşdırılmayıb, propan qaz balonlarından və qeyri-standart elektrik qızdırıcılarından istifadəyə yol verilib. Obyektin tələb olunan zəruri sahələri ilkin yanğın söndürmə alət və vasitələri ilə təmin olunmayıb, mövcud olan istismar müddəti başa çatmış 30 söndürənlərin tərkibi isə yenisi ilə əvəz edilməyib. Yanğın su hovuzunun nasaz vəziyyətdə olmaqlı yanaşı, üzərində tikilərin şahid olunub. İnsanların və qiymətli əşyaların köçürülməsi üçün təxliyə planı tərtib edilməyib. Hazırki mövcud vəziyyətdə baş verə biləcək yanğın zamanı faciə qaçılmaz olacaq. İnsanların və avtomobillərin məhdud ərazidə sıxcəmləşməsi Mebel istehsalı şəkində xammalın, asan alışan kimyəvi qatqı, lak və boyaların mövcudluğu, ilkin yanğı söndürmə vasitələrinin olmaması səbəbindən vəziyyətə operativ müdaxilənin mümkünsüz edəcək, qısa zaman kəsiyində yanğının geniş sahəyə yayılmasına şərait yaradacaqdır. Yanğın təhlükəsizliyi norma və qaydalarının pozulması səbəbindən baş verə biləcək yanğın hadisələrindən insanların həyatının və sağlamlığının, dövlətin əmlak maraqlarının, milli sərvətin, ətraf mühitin, bütün mülkiyyət növlərinin qorunması məqsədi ilə Yanğın təhlükəsizliyi haqqında Azərbaycan Respublikası Qanununun 25-ci maddəsinin 9-cu və Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğın Nəzarəti Xidməti haqqında əsasnamənin 9.7-ci bəndinin tələblərini rəhbər tutaraq yanğın təhlükəsizliyi norma və qaydalarının tələblərinin pozulması faktları aşkar edilmiş Bakı şəhəri Yasamal rayonu Alatova 2 ünvanında yerləşən müəssisədə xidmətlərin göstərilməsinin dayandırılması barədə qərar qəbul edilib.